Daxili işlər orqanlarında yeni kadr təyinatı olub. Unikal.org xəbər verir ki, Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə Knyaz Həsənov Gəncə Şəhər Baş Polis İdarəsinin Nizami Rayon Polis İdarəsinə rəis təyin edilib. Qeyd edək ki, Həsənov bu təyinatadək Şabran Rayon Polis Şöbəsinin əməliyyat işləri üzrə rəis müavini vəzifəsində işləyib.